Yorğun. Yok. Hayır. Hər fərqdir. Ağalar, cəmaət sənə kömək edir. Sən kimə kömək edirsən ki? Hadi sen ne içiyorsun? Ha? Evet, yaxşı. De görüm, hər fərqdir. Trey. Bir də Trey. yanlış deyil. T'dan sonra r gəlmir. Trey. Yanlış deyirsən. Düz değil. Bakın ben düz değil. Ama ben harfleri düz değil. Direkt Sənin dediyin hərflər var onun içində, amma ardıcılığı səhv deyirsən. Ne olacak ki? Nə olacaq? Söz gelişini tanıyacağım ya. Bəlkə desələr ki, filan sözü yaz qınan, nə yazacaqsan? Trey de ben de. Yanlış deyirsən, ay bala. Tiret. Abi ben ne diyelim ben? Trey diyelim de ben de ben. Yanlış deyirsən, ay şey, yaxşı. Çətin. Diyem benim. Difficult. Sən yazdır. Difficult. Rıca. Yəni yanlış. Difficult. Ağladı. Hadi, odur. Tamam. Odur, o. Yaxşı, de görüm mənə. Da tamamlamaq. Tamamlama. Komplek. Komplek. Ay, sağ ol. Nə yazdır? Hər fərqdir. Aynen. Yaxandır. Allah da iyi abi. Hamıda mən hər fərq sor. T-E. John Plate. Sonra de görüm mənə. Söz. Söz bol. Bu oralıdır. L yoxdur. L olanı dünyadır. Tabii bunu. De görüm hər fərqdir. Bu oralıdır. D, fısa. L olsa nə olur bəs? Dünya olur. Dünya. Sonra fərqlənmək. Fərqlənmək. Ver. Ey. Ver. Nə? Vəri. Hadi ver. Demin de ödedim. Var, Ben de ödedim. Ver yedim. Demem ben de. Onda möhkəmdə eşitdim də. Sən vər deyirsən, qalan. Ne diyeyim? Yaxşı. Nətər yazdı? Hər fərqdir. Bu Yanlış deyirsən. bu Yanlış deyirsən. Bakın bilmem. Bak söz düz değil. Bakın. Ay Məcid, o yazmışdı. Yazmış lazımdır bizə. Kitabınızı verin. Ver. Demedi. Mənim ağalar sürüylə. Yanlış. Gecə. Gece. Ne? Night yani. Night deyilir. Ver. Bəs yazılışın hər fərqdir. N, A. A gəlmir. Ne? E də deyil. E də deyil. Cıhıdır. İ ilə. Yazayım mı? Yaxşı, təsvir etmək. Yani təşbih. Yanlış. Describe. Describe. I describe. Necə yazılır? Hər fərqdir. Describe. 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 Yazsan öyrənməmişsən. Düzü deyil. O ham sürgənim. O hansı yanına qaldı o. Odan sözü deyirəm sizə. De görüm mənə. Eşitmək. Benim ağalar oradan biri, elim koyup biri kulaktan biri. Ağlar. Bu səs və Amı. Bu bir değişik cümle. Sakit. Ben girip sen beni bilirsin. Ay, bana eşitmək nədir? Night. Yanlış deyirsən. Öyrənməmsən. Öyrənmişəm. Sən dedin ki, valideynin nömrəsini ver mənə. Deyirmişəm də mən sürməm. Verməmsən sən valideyn. 99 olmuyor. Atam demirəm. Ha, de görüm. Canlı 55. Ha. 345. Aha. 41.99. 41.99. Mən valideynin əlaqə saxlayacağam. Sonra de görüm mənə. Canavarlar. Born deyildi. Born Dolph yazdı. Ümumiyyətlə elə bir söz. Yəni ki, canavara aid deyil o. Canavar wolfsdur. Mən nə deyirəm ki, mən də. Mən World of deyil. Yazılır. Mənim World of yazılır. World da deyil. World dediyin dünyadır. Mənə Wolf. F-dır. V-dır. Nə bilim. axır birində buna başlayacağım. Hər V-la başlayan eyni söz olur. Məcid. Artıq söz mənə dilim dalaşdı ola bilsin səhv deyə bilərəm. Sən səhv demirsən, sən bilmirsən. Bilirəm mən, o deyirəm söz mən. De görüm mənə. Şlyapa. Qəbər, hi. Yanlış deyirsən. Hay demən. Hay da deyil. Mən hı, bir dənə eyni ananın bir birləşik var. Aha. Aha. So. Tı deməm də. Deyilmədi, yerində danışılmasın. Mən, eləyəsin. Hərflər yazılışını da görüm mənə. Hərflər, yazılış, o oxunuş idi. Hi. Hat. At. Geyinmək, taxmaq. Bir dənə başlığını deməm. V, W. Volkan. Workham da deyil. V. Bəli. Yazışını bilirsən.
Vay demem. V, A, Y. O sənin dediyin mən V- yoldur. Və R. Xatlamaq ya da saxlamaq. Bəli. Sadə sözdür. Hətta onun adı kart zad da olur. Remember kart, yaddaş kartı falan. Remember. Remember. Hiss etmək. Deyəmən. Phone. Ha, Phone. font deyil. Font dediyi tapdıdır, əsasını qoymaqdır. Fil. Sən yazdır. Fil yazdır. 2 dənə E. Ay sağ ol. Həmçinin Sonra Həmçinin. Biraz sakit edin. Also. Hərf deyə bilərsən onu. Yanlış. Also-dur. Sonra səs. Səslənmək. Yanlış. Yəni Sound. Ay sağ ol. Yaxşı. Həqiqətən. doğrudan həqiqətən. Ha. R. Right. Yanlış deyirsən. O da yanlış. Really. Yazışlarını bilirsən. Realı. İki danlı. Sonra cavab vermək, cavab. Cavab vermək. Asfer. Ay sağ ol. Hərf deyə bilərsən. N, S, V, R. Ay sağ ol. Fərqlənmək, fərqləndirmək. Fərqlənmək. Bəli. O da V-la yazılır. Bir nömrə. Vary. Hərf deyə bilərsən. O oxunuşu idi. Yox, V, A-rı. Sən E ilə A deyirsən, Ə deyirsən. Söz. Söz var. L deyirsən, yenə də sən ona. Hərfdir. L yoxdur axı. R-dır. Word. Okay, qrammatika. Gülgəz. Mənə də görüm. Sözləri interesting qədər götürək, maraqlı qədər. Interesting qədər. Yarın saymışım da. Niyə? Kimi, heyecanlı yer kimi saymışım heyecanlı. Bu nə əlaqə? Yəni kim Allah sözlər də öyrənmişdi. Heyecanlıdır. bilən adam istər əvvəldə olsun, istər axırda olsun. Mehmet, 25'e girmişten olsun. Mehmet. Dərsimizin adı nədir? Heyecan kim? Ne kadar harç kim götürür? Düzdürmü? Hansı modalifə gətirmişik? Hansı keçmişik həftəni? Düzdürmü? Həftə tərcümə. Həftə tərcümə mal-məldir. Mən danışmalıyam, necə deyərsən? Mən danışmalıyam. Həftə danışmalıyam. Speak. I have to speak. Düzdürmü? O danışmalıdır. O danışmalıdır. She has to speak. Ay sağ ol. İndi həftənin sualın kar nə gəlir? Həftənin do does it. Ay sağ ol. Bəs malı idi nə idi? Keçmişi nədir həftənin? Həttə. Okay, həttənin inkarı ilə gəlir? Had didlə. Sualı inkar dedik ki, didlə gəlir. Okay, necə deyərsən ki, o getməməli idi? Getməməli idi. She, he deyir. Fərqi yoxdur. O getməməli idi. Sonra he. Bax, inkarlıq var və keçmişlik var. He did not. Ay sağ ol. Getməməli. He did not. Have to işləmir də did not-la. Nə işlənmir? Have to da Nə işləmir. o yerinə gələcək? Have to da Have to çevrilir. he did not have to bir də getməməli qoyubdu. Tərzinədir. He did not have to go. Mən getməməli idim. Mən getməlidim. Necə? He does not. O getməməli idi. O bir sənətdir. İnkarın indiki zamandadır. Getməməlidir. Sənin dediyin. Mən deyirəm ki, getməməli idi. İdidirsə diddən istifadə keçmişdən. Deyirəm mənə Mən necə? getməməli idim. Mən getməməli idim. I did not have to Go. İndi deyirəm mən getməməliyəm. Mən getməməliyəm. Mhm. I am no. Əmniyə ki, bax, mal-məli var da. Mal-məli baxın. I did mən getməməliyəm. Bax, hansı zamandır? Getməməliyəm. İndiki. Düzdür. İnkardadırmı? Bəli. Biz də nəyə kömək gətirəcəyik onda? Əmzardır. Əmzar niyə ki? Bunun sual inkarı dudazla deyil. I did not. Səhvə. I don't. Bəli, I don't.
I don't sonra I don't getməməliyim də go. Bəs I don't have to qaldı axı. Bəli, I don't have to go. Mən getməməliyəm. O getməməlidir. O getməməlidir. Bəli. He Aha. does not Ay, sağ ol. have to go. Ay sağ ol. Yəni o getməlidir, sual versən. Sual verir. Mhm. Getməlidir. Deyim də o getməlidir. Aha. Does Sonra does he sonra have to go. malades. Bəs mən masla işləsək, həftəni yenə Orada artıq masdan sonra not verəcəksən, masdan sonra inkarda, bəli. I must go, I must not go və yaxud da must I go. Mən getməliyəm. Sadəcə mustın özünə sonra inkarını versən, yaxud da əvvəl çək. Gələcəyi nədir onun? Gələcək will shall-də. Sonra have to da, be-siz, be-siz. Shall have to, will have to. O necə tərcümə olunacaq onda? Nəsə ki mənim. Hə o nəsə ki Məsələn, tərcüməsində birləşib tərcümə. I will have to go. Necə tərcümə edəcəksən? I will have to go. Mən Getməli olacam. Getməli olacam. Aydındır. O maldan sonra olacam deyirsən gələcək zamanda. Çünki maliyyə artıq acıq artırmadığımıza görə. şərbil olarsa. Hə. Sən başa düşmüşdün? De görüm mənə. Onlar qalmalıdırlar. Qalmaq nədir bilirsən? Stay. O özü onlar qalmalıdırlar da. İndiki zamanda görürük. Does not. Niyə ki? İnkar dedim mən, sual dedim. Does. Niyə does? Birincisi Z ilə does işlənmir. İkincisi də ki mən inkar yox, sual yox, heç bir şey yox. Heç nə vermir. Bir də They has not. not niyə ki? Mən düşünürüm to deməliyəndə Ha, they have to qalmalı Stay. Stay. dəzdəndir. They have to stay. O qalmalıdır. He has to stay. O qalmamalıdır. He does not have to Stay. stay. O qalmalıdır. Qalmalıdır. Sualda veririk. Ha, sualda. Həmişə keçmiş zamanda veririk. Deməli, he did not, didn't. Birincisi qalmalıdır, keçmiş zaman deyil. Qalmalıdır. Ha, qalmalıdır deyir. Qalmalıdır, yəni burada qalmalıdır o. Hadi indiki zamanda deyir. Ha. Pilus'dakı hini ilə başa sual verməmişəm. Hə, sualla veririk. Hətta deyirəm qalmalıdır. Deməli, does Sonra, he sonra have to stay. stay. Bəs yaxşı, gələcək necə oldu dedik? Will Will, shall, sonra. have to. Mən qalmalı olacam deyə görüm. I have to. Bəs olacam demişəm axı. Hə, olacam dedim. Ha. I olacam. Will'dən, shall'dan birində də. Hə, I shall have to. Bil olmayacaq. İndi bunu suala sal. Will də olar, problem yox, ikisi də olar. Shall filsə qalır. Təzədən cümlə deyilən. Shall I Sonra have to. inkara sal. Sual kimi yazarsan yoxsa? Yox, elə adi I cümlə. shall not. Ay sağ ol. Burada bax indi will shall olan yerdə bizim do does deyə ehtiyacımız yoxdur. Əgər olmasaydı, həftənin sualının inkarı biz nədən istifadə edəcəyik? Do does dedən istifadə edəcəyik. O qalmalı idi. Söz soruşuram keçmişdə. Mənim sual verirəm də keçmişdə verirəm. And did Sonra, he sonra have to stay. stay. S-T-E-Y. Stay. Stay nədir? Stay. Ay yazılır, stay deyilir. O qalmalı değildi. O qalmalı deyil. Sual kimi yoxsa adı deyil də. İnkarda verirəm. Deyirəm ki, qalmalı değildi. He did not have to. Burada çətin bir şey var. Həcət. Mən oxuyuram, yaxşı başa düşmüşəm. Yenə bəs mənə dazınız verməyəcək ki. Qalmalı deyil. Deyil, keçmişdə dedim axı, dedin keçmişdə. Necə? Deyirəm ağalar. Həftun tərcüməsi nədir ağalar? Bəli. Məcid bura niyə gəlmişsən ki Məcid? Gülməyə gəlmişsən bura. Nədir? Malı mənim. Malı məlidir də bala da. Heç olmasa tərcüməsini yuxarıda yazdıq bax da. Yaxşı, malı məlidir, düzdür. De görüm mənə, o getməlidir. He Sonra. getməlidir. He go. Yox. Aha.
He go niyə deyirsən? Birincisi he go deyə bilməzsən. Deyirsən ən pis halda go s deməlisən ki, he shitdən sonra əgər feil gəlirsə indiki zamanda s qəbul eləyir. Bu bir. İkinci cümlədə malı məli var. Düzdür? Malı məli nə oldu dedik? Düzdürmü? Və yaxud da onun üçüncü şəxsin təkindən has to. Düzdürmü? İndi mən üçüncü şəxsin təkindən danışdım ki, o getməlidir də. Düzdür? Ay sonra nə olacaq? Deyir görüm. I has to. Ay bala, üçüncü şəxsin təkiddirsə deyirəm. Aynen öyle. O getməlidir. Keçmişdə deyirsən öncündə. O getməlidir, keçmişdədir, indikindədir. Getməlidir. Ya da he İndikində. Getməlidir. he Sonra have to. bax, he ilə have to işləmir axı. He shitdə has olur. Sonra has to. Go is. Bax indi go is biz demişik ki, modal feillərdən sonra gələn feillər, əsas feillər heç bir halda nə keçmişdə olmur, nə də ki sonuna s əlavə olunmur. Aydındır nə dedim? Əgər has to olmasaydı, ondakı hasdəki s gedəcək go-nun axırına. Amma oradakı elə bir go isdəki s gəlib həzədir ya da o ikinci dəfə istifadə oldu. Təzədəndir. I has Bax indi I dedim. Mən ondan danışırıq axı. he has To. go. Go. So. Yaxşı. O getməməli. Bu necə inkara salarsan? O getmir. Salanda Qulaq as. Not olacaq. Bəs indi have to-nun sualın inkarı nə düzəlir? Abrısı modal feillərdə ya özün qabağa keçirirdik, ya da özündən sonra not gətirirdik. Məsələn, bunun ekvivalenti var, have to-nun ekvivalenti, yəni sinonimi. Must, mus-t yazılır. Must, düzdürmü? Must-ın tərcüməsini bilirsən nədir? Düzdürmü? Bunun sual formasında must neyini? Məsələn, I must go, getməliyəm. Must neyini burada? Və yaxud da must-dan sonra nə gəlirdi inkarda? Not gəlirdi. I must not go. Mən getməməliyim. Amma burada have to olanda artıq biz burada not gələcəksə əgər bu olan cümləyə, bu özü ilə gətirməlidir ya do, ya does, ya da did. Bu da ki, baxırsan have to, had to-dumu, yoxsa has to-dumu, have to-dumu, bunları bilməlisən ki, sən qıraqdan nəyə gətirdiyi bilməlisən. Məsələn, had to olsaydı, biz qıraqdan köməyə nəyə gətirəcəyik? Didi gətirəcəyik. Düzdürmü? Has to olsaydı bəs? Does gətirəcəyik. Bəs have to olanda do-nu gətirəcəyik. Düzdürmü? İndi deyirsən ki, mən getməliyəm. Necə deyərsən bunu? Aha. Have to. I have to getməliyəm. Getmək qaldı. Go. Düzdürmü? I have to go. İndi bunu necə deyərsən ki, mən getməməliyəm? İnkara sal. Aha. I know. Getməliyəm. Notsuz baş dedi ki, not gələndə köməkdə nəsə gəlirdi axı? Must. Yox, baş demədi ki, have to da biz kömək gətirin, kömək qıraqdan do does did gəlmirdi. Kömək özündə dedin ki, I did. bax indi have to da, hə? Bəs niyə did gətir? Did gətir. Have to da does gətirirdik. Nəyi gətirirdik? I do. Aha. I do. Sonra Nə düzməliyəm? getməməliyəm. Getməməliyəm. I do going. Bax indi have to qaldı, not qaldı. Bunlar hanı? Hani going axırında ink olması üçün qabaqda əmzar olmalıdır. I do. Sonra not. Not. Bunlar ayrılmır da bir-birindən. Sonra Have to. go. Təzədəndir. I have to. I have to. Bax inkara sal da. I do. To. Bax deyim ki, do özünün notdan ayrılmır. I have. Bax aydan sonra do-nun dedim not qalmışdı axı. I do not going. Bax have to qaldı axı. I have to. Bax inkara sal da bunu. I do. Aha. I Sonra do. not qaldı. Going. Bəs- I going. Birincisi going demirsən. Demədi ki, feil s qəbulləmir, keçmişə düşmür, ink qəbulləmir də modal feillər. Həm də modal feil qaldı. Have to yaddan. Have to qaldı. Have to going. Təzədəndir. I do not have to going. Going niyə ki, qoyun. Going. G o. G o. Go. Təzədəndir. I do not Have to
Go. İndi bəs yaxşı, o getməməlidir. O necə deyərsən? O getməməlidir. Di, Hə, hi, du, hi ilə du gəlirdi. Nə gəlirdi? he does. Aha, Getməməlidir. He does. Sonra? Not aha. have to. Valdez, have to Go. go. İndi yaxşı. İndi bunu inkara keçmişə salanı necə salarsan? Keçmişə salanda. Hə, keçmişin inkarına. Did gətirir. Təzədən deyir. I Sola sal. I did go. bax, do does did gəlibsə bunun qırağında bir notdan ver. Aha. I did not going. Have to qaldı. Have to going. Go. Go. Ağla going demə, go. İndi nəsə qoyma. Yaxşı, mənə de görüm. Bu məsəl üçün I have to var, I have to. Bunu suala necə salarsan? Suala ha. Bəs sualda inkarda Sualda qabağa keçir. nə keçir qabağa? Have to. Bəs dedik axı bunlarda bu have to-da keçə bilər. keçmir qabağa. Have to-da qıraqdan nəsə köməyə gətirirdik. Nə gətirirdik qıraqdan köməyə? Did gətirir. Bax have to-da axı keçmişdə deyil, niyə görə dedi gətirsən? Does gətirir. Have to-da s var, does gətirsən. Bir dənə keçsə qabağa alır. Do'nu keçir. Do sonra Bir də cümlə deyim. have to-nu, I have to-nu suala sal. Elə bu suala sal bəsdir. Do. Sonra? Do. Yanında mı? Sonra I have to. so go. Söhbət bağlandı. İndi yaxşı. I had to-nu to go da onu suala sal. I have to. Onda did gətirir. I sol qabağa birincinə gələcək. Did have to. Və aydan qabaq ki, ay qal. I have to. Did. Yox, did ən qabağa dedim də I dedi. have to. Go. Təzədən de. I have to go. Mənə qulaq as. Bəs qabağa keçiləcək bir şey. Did I have to go? Ay, so belə olmalı idi. Yaxşı. He has to var, he has to go. Onu suala sal. He has to. Onda did gətirir. Has, s. Does. Onu da keçəcək qabağa. Does. Has to. Bəs nədən qabağa keçirdi? Aydan. Burada he-dir axı. I. Burada he-dir. Ay yoxdur. He. Does. He. Yox. Aha, does. He. Sonra Sonra ne demiştim yani? have to Have to go. go. Bax, do does suallarda do does birinci gəlir. Sonra I, you, adam adı falan, my brother gəlir. Sonra have to'lar gəlir. Hamısında have to olur ha, amma burada. Eşitdin? Gələcəyi necədir bunun? Have to-nu gəlir. Will shall sonra nə gəlir? Have to. Ay sağ ol. Deyək ki, sən getməli olacaqsan. Sen. Həm mal-məli var, həm də acaq-əzək var. Onda must var. Mast niyə ki? Burada mastı qoya will-lə versən, mastı verə bilməzsən. Mastın keçmiş zad yoxdur. Mast elə indikisində. Özü olduğu kimi elə qalır. Amma gələcəyə keçmişi salmaq istəsən, sən dövrəyə gətirməlisən have to-nu. İndi nə dedim? Sən getməli olacaqsan, necə deyəsən? Sen. Sən. You. You sonra Sonra. gələcəkdir. Ay sağ ol. Sonra You. We. sonra. Have to. Aha. Geleceksen. Go. Nə oldu dedi təzədən? Eybi yoxdur, yaxşı, aynəndir, hə. You go. You will. Ay have to qaldı axı. Will. I will. Yox, you will go. Have to go. Have to sonra bu. Təzədən de. Təzədən de. You will have to go. Go o. You will have to go. Bunu suala salsan necə salsan? Qabağa keçir. Nə? Təzədən de. Will I. Hə. Eybi yoxdur, ay de. I. Nə qaldı qıram? Bəs have to go qaldı axı, yaxşı. Cəmaət üstə gedir, kimi gedir? Allah təkrar ağlar. Bizə də gəlsin. Mən ingiliscə danışmalıyam.
Mən ingiliscə danışmalıyam. Deməli, I have to danışma speak English. Düzdür. Mən ingiliscə danışmalıyam, suala salın. Sual verirsiniz. Onda olacaq do I English speak English. Bəs qaldıq have to. Have to speak English. Mən ingiliscə danışmamalıyam. Danışmamalıyam. Onda olacaq I do not speak English. Yəni Have to speak English. Bəs yaxşı, o ingiliscə danışmalıdır. Danışmalıdır. Onda olacaq he, she, does. Bax, danışmalıdır. Suallıq yox, inkarlıq yox. Danışmalıdır. Onda olacaq she has to danışmalıdır. Speak English. O ingiliscə danışmamalıdır. Danışmamalıdır. Onda olacaq she does not have to speak English. O ingiliscə danışmalıdır, suala salın. Sual verirsiniz. Onda olacaq does she have to speak English. Deyək ki, o ingiliscə danışmalı idi. Keçmişdə onda olacaq she did. Suallıq inkar yox. Onda olacaq she does. O Sual ingiliscə danışmalı idi. idi. She speak she Hə. had to speak English. O ingiliscə danışmamalı idi. Onda olacaq had not da she had not. Had notda niyə görə? Had olanda biz köməklə Onda gətirir. didi gətirirdik. Aha. Onda olacaq she did not have speak English. Bir də deyək. She did not have to speak English. O danışmalı suala sal bunu. Had to-nu suala sal. Danışmalı idi. İdi. Onda olacaq did she speak English. Have to speak English. Bəs yaxşı. O danışmalı olacaq. Olacaq, onda olacaq she will have to danışmalı olacaq speak English. Have to speak English. Təzədən de. She will have to speak English. İndi bu suala sal. Danışmalı olacaq sualda. Onda olur will have to Vildən keçirdi axı qabağa. Hədə will qarşıya keçir. Onda olacaq will she have to speak English. İndi bu inkara sal. She will have to. Onda olacaq she will not have to speak English. Ay sağ ol. Nicat. Have to nə oldu? Malum əlim. De görüm mənə. Onlar onlar Bakıya getməli olacaqlar. Yox, onlar Bakıya getməlidirlər, hələ belə deyil. Getməlidirlər. Bəli. They have to go da. Ay sağ ol. To Bakı. Must diyebilirim. Bəli. Söyledim, maçya gidin. Ya belə they must go to Baku ya da ki they have to go. Go Bakı yoxsa To Bakı. Bakı aya deyirsən, hə? Şalında mastır qarşıya. Ha, inşallah Have masdan to-la sonra. 2 dənə to gələ bilər ki. Masdan sonra gələn feilin qabağında gələ bilməz. Amma qıraqda feildən sonra verə bilərsən, problem yox. Onda Baku to. To Baku. to Have Baku. to. They have to Bir də Yox, mən olmalı. ki to deyəndə yanaş gələcəyim burada. To go to Baku, hə. Məsələn, they have to go, baxıram. Bura baxıram bak. They yazıram, sonra have to verirəmsə, have to. to Baku. Onun qabağında to var. Bu Bakı AE-dir. Buradakı AE-dir. AE. Burada isə have to-nun to-sudur. Və yaxud da they must. Mustdan sonra bura nə gəlmir? Go gəlir. To gəlir, go gəlir. O gəlir. Burada demək mustdan bütün olan feillərdən sonra to-su işlənib, 2-3 dənəsi var ki, ondan sonra Da to işləm. Kəndən də sonra tu gəlmir. Kən. bəli, heç birindən sonra to gəlmir. İndi have to be able to, ought to. Bu üçündən sonra gəlir. Deyir mənə, o getməlidir. Getməlidir. He have to go. Yaxşı. Necə? He have to go. Bir də He have to go. he ilə niyə have to? Has to inşallah. Sən belə çıxaracam, Məcid. He has to go. Necə? He has to go. Ay sağ ol. İndi o getməməlidir. İnkara sal. İnkarda. Bəli. He does Aha, ay not. sağ ol. O getməməlidir. Go. Does not sonra Go have to deməli. qaldı axı. Have to go. Bir də deyir. Deməli he does not have to go. İndi have to-nu keçmişə sal. Keçmişə? Bəli. Onda sözündə.
Bir daha söyləmək. Yaxşı, o getməli idi. İdi. Bəli. He getməli idi. Aha. Orada did qoyacaqdı orada. Yox, bax, sən əgər inkara salsam, suala salsam, hə, sən Hə, deyirəm. yox, təsdiqdə verirsən. Hə, o getməli idi. He has go da. Have to go. Bax, birincisi Hə, keçmişə də onda had olmur da. Has olmur, had olur. Onda olur he had to have to go. have to niyə ki? Had to da, düzdür soda. Had to go da. Soda söhbət bağlanır. Hə, olmur. He-də ümumiyyətlə have olmur. Bəli. Əgər does gələrsə, hə, onda Have to olur da. çevriləcək. Deyək, indi he had to go-nu inkara sal. He have to go-nu inkara düzə. Deməli, o he does not. Bax, had to-dan gedir ha söhbət. Have to-dan ağır. Mən deyim. Had-dı, keçmişdə deyil. Bəli. Biz köməyə inkara salanda da biz qıraq gətirirdik. nəyə gətirəcək Do bu? did dasa. Hə, hansını gətirəcəyik? Do-nun da. Bəbər çıxarıram səni yenə. Mən did gətirdik də. Do niyə deyirsən? Birinci did dedim də, mənim sizə. Dedim də, he did Sonra. have to go da. İnkarı varsa da, inkarıq da. Mən dedim axı inkara sal. Not olmalı. Did not, he did not had to go da. Had niyə ki? Did olan yerdə had-dı olmur axı. Keçmiş bir Əvvəlki formasına qayıdır da. Onda olur he did not have to go da. Yəni çox. Bir nə verin? Yaxşı. Mən getməməli idim. I did not have to go. Mən getməməliyəm indikində. Mən getməməliyəm. I had to. Bax, birinci yenə indikində deyirəm, yenə had deyir. Have to olur amma. O getməliyəmdir. Getməməliyəm inkarına salmışam. Has oldu. Daz nədir ki? Aydan gedir söhbət. Hə, do. I do have to. Notadı. Hə, I do not have to go da mənim. O getməməlidir indikində. O demişdi mən bayaqda. Mən demişdim. Sonradan indi sayısı oya sallan. O getməməli. He deməli did not Hansı zamanda mən dediyim cümlə getməməlidir. indiki Did nədir bəs? keçmiş. Deməli he does not have to go deməli. Sən getməməlisən. You does not have Does, to you know. do not have to go deməli. Sən getməməli idin. İdi. Gələcək zaman. Gələcək zamanda. Ay, Azərbaycanda düzəməli öyrən, gəl burada ingilis öyrənərsən. deyirəm. Deməli sən getməməliydin. You burada do olur, deməli do not. Ay, hansı zamanda danışdım mən? İndiki də. Mən dediyim cümlə indikindədir hələ. Azərbaycan sən getməməlisən, hə? getməməli idin. Sən getməməli, hə, gedirəm. Keçmişdəsən, hə? Salın bunu inkara. Dərs başladı. Did Dərs you başlayacaq, did test not- eləyəcək. you did 9 var not- tez görün. Mən Bəbəyim var. Tez ol. You did not have to go deməli. Ha. Yəni sən getməməli olacaqsan, bunu gələcəyə sal. Sən, you, you will have to go da. İndi bunu inkara sal. İnkara you yəni burada notar İnkara salanda necə olacaq? not have willing Sonra not qoyacaqsan da, və qoy da yanında. onda you will not have to go da mən olur. Ha. İndi you will have to go var idi, ha, inkarsız o suala sal. Suala you Sual. hə will keçir də qabağa. Denən də. Will you have to go? You have to-nu suala sal. You have to-nu suala you have to. Yəni you Suala. bilmirəm.
does Yuna. yo Yunan do olur. Do you have to dediniz ama have to go da İndi you had to-nu inkar suala sal. had You had to da Suala. bildim. Had burada keçmişdə də keçmiş did gətirir. Did you had to go? Yo, have to go. Demişəm ki, do Hayır, does. ikisi bir Do does did olanda həmişə nə olur? Have olur. Have olur. Baxmırsan artıq o da zamanlı və Bildim. mən gəlməliyəm. Mən gəlməliyəm ilk zamanda. Bilmirəm hansı olur. Gəlməliyəm. Demək sonra do indiki zamanda yoxsa Ay bala, sualdır dediyim. mən gəlməliyəm. Yoxsa inkardır. Mən gəlməliyəm, təsdiqdədir. Mən gəlməliyəm. Ehtiyac yoxdur onda do does Hə did. də bilirəm də mən misal çaşdım da. I have to mən gəlməliyəm. I have to Gəlmək, go. gəlmək. Gəlmək. Come. Kamdır da fisol. Come. Kam. Vəssalam. Sən o gəlməlidir. Demək o gəlməlidir. Deməli he sonra has to Mixdə baxın. Ay, sən də bir adam gəlməlidir. gəlmişsən. Come. Necə bir də de, bu səs və Deməli bir də de eşitmədim. he has to come. İndi bunu inkara sal. Dediyin cümləni. Deməli does İnkar. Sualda hə, İnkar da. sual salsan he de qaldı axı. hə hə düz demirəm. Və he dedəndə he de sonra Yox, does. burada mənim inkar sual. Siz nə edirsiniz? He has to Yox, inkar salım yoxsa sual. inkara. Hə, inkara demək he does not have to. Ha, indi suala sal. Sonra sualda does Sonra sonra he aha. has Qulaq asın əvvə. he has to come. Has to does olan yerdə. Birinci does Have demə. have to. Demədik ki, həsəbə çevrilir. Bəli. Keçmişə sal. Keçmişdə deməli he Ha. He ilə o ilə olandı he did saçlarım deyil. Keçmişi nədir? He Have to. did. Bax, inkar demədim ki. Keçmişi has. İnkar sual yox, sadəcə. Keçmiş hasdə. Has. Həddir bəlkə. Had. Keçmiş had. Demək he had to come. İndi bunu inkara sal. Demək he does. Does niyə ki? Dəqiq deyirəm. Did not Aha. had to Do. come. Have to have olur. Hamısında have keçir. Bəli, do does did varsa ortalıqda, qıraqda ya cümlənin əvvəlində Hamısı ya have olur. v olur. Fərq baxmırsan onda Have özü. to come. İndi bunu suala sal. Demək. Did Sonra. he Sonra. had to did dəqiq deməli did had have had did Kesmir ha bax. He-dən qabağa keçmir. Hada does he Ay bax, did keçir də qabağa. Did keçdi müqtədadan qabağa. did Sonra. he Sonra. sonra have to come. Deməmişəm do does did onda həmişə həftə olur. Da və had nədir diddən bir yerdə istifadə edirsən ki? Gələcəyə sal. Gələcəkdə does nə olurdu? Does-la gələcək. Do nə? We. Aha, o cür dəyişir bir, hə. Deməli, he nə olanda shall olur da. Mən bilmirəm. Hı. Mən bilmirəm. Bəli. Aynı he deyildi, hə. He deyildi, aynı. Hələ bilmirsən, aynən V-də şər gəlir Fərid. Sonra demək. He Hı. təsdiqdə də Hı. he will Nəyə baxırsan ki? Evdə baxılmalı idi ona. baxmıram. Deməli, he will have to come da. Bu inkara sal. Sonra demək burada da orada will not oldu da. Demək qabağa İnkara. inkar da ortada.
Deməli, he will, burada will not olur da, hə? Will not have to come. Suala sal. Sonra will have to, he Will have to hamısını keçirdin qabağa. will keçirirəm də. Təkcə will keçirsən də. Will, deməli, he have to come. Bir gəz to be able to-nu öyrənmisən? Qısa bir məlumat ver to be able to. Nə demək tərcümə? Vermişdim. Ben kesmişdim. Pazarmaq bilmək vermişdim. Hə, bu bəli. Vermişdim. İndiki zamanda kəlmələr futbolda olardı. To be able to bəlkə öyrənməmsən bunu. Oxumusan, başa düşmüsən. Ya, to be able to tərcümə. Bu qədər də yox. Tərcümə nədir ki? Çətin bir şey. Bunu izah eləyirsən. Tamam. To be able to-nu. Onda have to haqqında mənə qısa bir məlumat ver. Deyək ki, mən getməliyəm. I must go. Yox, şeylə, have to-la. I have to go. İnkara sal. Have not. Yox, mən dedim də have Bəli. not. Hay Allah, mən karışdıram da. Bunları öyrənə bilmirəm bunları. Niyə ki? Bax, have to olanda belə don't-u qoyursan da, sualda inkar edir. Have. Ay Allah, indiki zamanda aynen have işlənir. I Aha. have not. I don't qaldı. Don't, I don't. Have to go. Go. O getməlidir. He, burada has Ay, olacaq. sağ ol. He has not. Bax edib. Yox, he Has to has to go. not go. He has to go. Getməlidir. İnkar deməmişəm ki, not gətirsə. İndi bunu inkara salanda not gələcək he-dən He sonra. has Amma to have he köməyi necə gətirməliyik də biz? to does. Ha, hansını gətirəcək köməyi? He ne does. Ay, sonra he-dən sonra nə gələcək? Does. Sonra. He does. Sonra? İçeride demişiz. Aha. He does not Aha. have to go. Ay, sonra have to da. Bəli. Çünki do does did varsa Have. həmişə have to olur. Bəli. Aydın. İndi bunu suala salsan necə sal has to-nu? She has to. Does çıxacaq qarşı. Deyirəm. Does. Sonra, She. sonra. Have to. Sonra. Go. Go. Burada çətin bir şey yoxdur ki. İndi bu keçmişə sal. Did olacaq. Ha, yox, bu inkarda hə. Amma have to-nun keçmişi nədir? Had to. So, o getməli idi. He had to Go. go. İndi o getmə inkara salan nə olacaq? He-dən sonra Didn't. sonra deyirəm. He didn't to go. Have to go. Did does did varsa have to olur. Bəli. He-də şeydə fərq yoxdur hər şeydə. Yaxşı, mən getməli idim. I have to. Keçmiş. Yox, getmə did olacaq. Had olacaq. I had to have. Yox. Have to olur da. Had to. I had to go. So, indi bu inkara sal. I didn't go. Qaldı have to. Have to go. Bəs bunu suala sal. Suala salıb. I didn't. Ne Did ki- çıxır qarşıya. Bəs diddən istifadə edirik o 2 saat. Did çıxacaq. Aha. Keçmişdə did I Ha, have to. have to go. Ay, sal. Gələcəyə sal. Shall be. Mhm. Shall. İndi I I shall aha, have to To. go. bu inkara sal. Shall not. Aha. I shall not go. Have to go. Suala sal. Shall çıxacaq qarşıya. Mhm. Shall I have to go? Ay, sağ ol. İndi tərzdən başlayaq. He ilə nə işləndi? Have to, has to, have Has. to. Hə. Düzdürmü? He has to go. Nə deməkdir? O gedəcək. Yox, getməlidir. O getməlidir. Bunu inkara sal. He has to. O Onu. getməməlidir. Has not olur. Yəni has not deyirsən. Does not. Does olacaq. not da. He does not go, have to go. İndi mən getməməliyəm. I have not. Yenə have not deyirsən. I do not go. Have Qal. to go. Go. Ay, sağ ol. Mən getməməli idim. İdim. Həm inkardadır, həm keçmişdədir. Did olacaq onda. Aha. I did not did not go. Have to go. Have to yaddan çıxarmır. I did not go deyirsən çox vaxt. Okay. Çətin bir şey deyil ki bu. Xeyr. Prosta have-dan sonra not gətir şəkildə. To ilə bir yerdə işlənərsə, ha, aydındır. Got gələrsə, have got. Hə, onda have not got deyə bilərsən. Amma have-dan sonra to gəlirsə, heç bir halda bunun arasına not, yəni ümumiyyətlə heç nə girə bilməzlər. Bunlar ayrılmaz hissədir. To be able to-nu nəyə başvurmamışsınız ki, başvurmadım? Mən çalışmalara iyi başa düşəcək də. Sən bu prinsipini. To be able to... Tərcümə eləməyək də müəllim. Hə? Birbaşa tərcümə eləməyək də sözləri çalışmada. Ha, yaxşı. Bax,
To be able to nədir? Bacarmaq, bilmək mənasını verir. Can ekvivalentidir. Baxıram. Bura bax. Başlamışdın sən. Ben de. Ağla saç. Oy, ne şeyler danışıyorum böyle. Bax, sakit. Bu səs ver. Sakit ola. İşte dedim mesela gerçekten. William. Bura baxır. Deməli, nə deyirdi ki, to be able to. To be varsa burada, hə? To be-nin indikisində əgər bacarıram deyirsənsə, bacarır deyirsənsə, bacarırlar, bax, əmzardan istifadə edir, indiki zamanda. Bacardı deyirsə, bozulan word-dən istifadə edir. Bacaracaq deyirsə, will, be və yaxud da shall be, shall çox istifadə olunmur. Bunların hamısından sonra nə gələcək? Bu söz gələcək. Able to və Onlardan able sonra gəlir. to. Bitmişi də verib, hərfin verib, onda bitmişi də verib. Hə. İndi bax bu to be nədir? To be-nin birinci sütun nədir? Am, is, are. Birinci sütun. İkinci sütunu was, were. Üçüncüsü isə bindir. Bu bin demişik ki, bin. Əgər buradan çıxırsa, bunun qabağında mütləq şəkildə bunlardan biri olmalıdır. Sonra bin gəlməlidir və sonra able to gəlməlidir. Bunlar hamısında able-dan sonra to gələcək. Nə olursa olsun, deməli, qabağında hərf hərf işlənməlidir. Bin varsa, qabağında hərf hərf işlənməlidir. Məsələn, deyirsən ki, mən qaça bilirəm, düzdür. Bilirəm dedimsə, bilmək nədir? Bacarmaq, bilmək. Onu qoyduq qırağa, başqa. Able to. Able to deyil. İndi, mən qaça bilirəm, hansı zamandadır? İndiki zamandadır. Kim qaça bilir dedin? Mən. Mən dedimsə, I. İndiki zamandadır. Əmzardan biri gəlməlidir. I am. Düzdürmü? Am varsa, able-ı da verəcəm. Sonra to run, qaçmaq. Düzdürmü? İndi inkara salsan, əmzar var, burada bizim köməkçimiz vardı. Qıraq nəsə getməyə ehtiyac var? Yox. Ona görə buradan inkara versə, bura nə verəcəm? Not. Bəs suala keçsəm, əmzar burada. İndi, deyirəm mənə, o qaça bilir. Sonra. He is. İzdə. Qaça bilir. Able to. Sonra. Run. So. İndi qaça bilmir. Not olur. Is not. He is not able Aysa, to. qaça bilir. İz keçir qarşılığında qabaq. Easy, able to. Okay, de görüm mənə Nicat. Onlar qaça bilirlər. They Sonra. are. They are. Sonra. Onlar qaça bilər. Able to. Ay sağ ol. Run da. İndi bunu necə deyə bilərsən ki, qaça bilirdi. Keçmişə sal. Keçmişə sal. Bunu nəyin axtaracağıq? Keçmişi, bunun keçmişi. Was. Ve. Abi, keçəcəmdə deyə v. İndi qaça bilmirdi. Bilmirəm. Not qoy ha. Ay sağ ol. Ondan Sual da desək. zey v. Qarşıya Not. Sonra keçir. ver kötü qabağı da. Mənim zeyin İndi qabağı. ana de görüm mənə. Sən qaça bilirdin. Bilirdi. You is Hansı zamanda danışdın? Sən qaça bilirdin keçmiş. Keçmişdə iz nədir ki? Was. Birincisi ki, you-da sonra iz gəlir. ha. You You was, ha? You were Ay, able Ha. You were. to run. İndi de görüm Sual mənə. verində o da qarşıya keçir. Bildim o. O qaça bilirdi, o deginə. O qaça bilirdi, onda olacaq. Sürətli. Sonra. He qaça bilirdi, keçmişdə deyiriksə, onda olacaq was Sonra. able to run. Ay sağ ol. İndi o qaça biləcək. Biləcək. Hə. Onda shall-lə will-lə verərik. Sonra he. Onda olacaq he shall Zəhrimar. he Şəl niyə ki? Apetəm öz hamısı ilə işlənir. Ha o will idi hamısı ilə işləmə. Şəl yox. Yox, Şəl bundan əvvəlkində demədik ki, have not-da hamısı ilə işlənir. Birdən şey işlənir. Əvəzdə. Sen biri hemen üç kattın. Onda olacaq he. Onda olacaq he will. nə varsan ki Nicat? Hə? Baba. Mən bildim də. İyi sonra. Qaça bilirdi. Biləcək. Gələcəksə Qaça bili verirsən. He will. Sonra bu Able to bax bu mütləq burada olmalı. will be Will be able able to. to run. Ay sağ ol. Fərid, de görüm mənə. Biz qaça bilməyəcəyik. Bilməyəcək. Biz demə avə qaça bilməyəcəyik. Bilməyəcəyik. Bax birincisi bilmək var, ikincisi acaqəcək var. Bilməyəcək. Deməli bilməyəcəyik gəldiyi Hə, zamanda. gələcəkdə də. Deməli will be
Ya. Fil verə Yox. bilərsən, problem yoxdur. Şəl də verə bilərsən. Ha, yaxşı, will Bax, be mən qaça bilməyəcək dedim axı. not da. Deyirəm nə olacaq? Deməli, we will not Aha. Mən də bunu Qaça deyirəm. bilməyəcək. Deyirsən şər də vermək olar, bil də vermək biz olar. qaça. Hətta will olur da sən hi-də şəl deyirsən. Hə, mən bunu Qaça deyirəm, coming. müəllim. Dedim axı Qaçma, will olur. müəllim, qaçma coming-dir. Will not sonra. Come-dır. Ay bala. Qaçmaq nədir də müəllim? Run. Run da mən nə deyirəm də üstümə gəlirsən. Able to run. Birdən sonra will not sonra Able to Mənim kamera run. çəkilmədi. deyilmədik. Deyilmədik ki, bəs bunun bir-si hanı? Will olanda Will bunların not. arasında Hə də mən nə deyirəm bir də? demədim beni. Dedim. Demir. Bir sonra We able to run. run. Sual salsa bunu. Will qabağa keçirdi. İndi bax ikisi bir yerdə əgər sual salsa, ikisi buna ayrılmaz istədilər. Ya ikisi qabağa keçir. Bu da yoxdursa təkcə will qabağa keçir. Nə dedim mən Mehmet? Will not mənim ikisi bir qarşı keçir. O, əgər- Not olmasa will qarşı. Ay, Will sağ ol. keçir. Ağlı. Ayrılmaz İndi yerdə mən. Mehmet de görün mənə. Bilib bu. Bilib hansı zamandadır? Bilib bu. Keçmiş. Dəqiq olsun. Hə? Keçmiş bitmiş. Keçmiş, bilib. Bilib keçib də Hüseyn. Bitmiş. Hə də keçmiş. Yox, mışdı demişdik ki, hansı zamandır? Mış, ıbdı. Geçmiş hansı zamanı bitmiş idi. İndiki bitmiş. Ibla mışdı. Bunlar gəlmişsən. Bunlar hansı şəkil zamanı? Demişdik axı, dıdır. Keçmiş dıdır. Dı üstü 4'dür. Amma bilib b, bilmişəm m, mış bunlar ingilislərdir. İndiki bitmişi nədir? Nə olacaq deyirəm? O qaça bilib b. O qaça bilib. He, Sonra o qaça bilib. He has no, has. he has. Sonra O qaça bilib də. bin. Bax has varsa bin olmalıdır. Has been. Will varsa bi olmalıdır. Fərqinə Və- ki, onu. Hə? Fərqinə ki, bin. Bin have has'dan həddən sonra gəlir, bunlardan sonra gəlir. Bi isə shall-lə will-dən sonra Will-dən sonra gəlir. gəlir. Qaydası belədir. He has been sonra He has been bilibi deyəcək də. aha able Able to. I saw. İndi bax bura run. İndi buradakı bu bin var ha. Bu bi olandır. Bi olandı həzə görə olub bu formada. Gözlə zamandan sonra. Məciddə görün mənə. Mənim dostlarım futbol oynaya bilirdi. Keçmiş zaman. Aha. Oğuz vermiş. Ay sağ ol. Sonra mənim dostlarım. Bir oraya çok öyle. Aha, my friends. My friends. Sonra Bin. necə? Able to. Mənə qulaq as. Demədim bəs Vozvörlə. Hadi o yüzden. Bəs Vozvör niyə demisən ki? Oğuz. İndi mənə qulaq as. Ha. Burada hansı gələr səncə danışmırım. Vör. Vör gələr. Niyə görə vör gəldi? Voz Cemze gəlmədi. olduğunu vör. Değil mi? Demədim. Ay sağ ol. Burada S var, düzdür? Eski. Burada S olmasaydı Oğuz. vozu verəcək idi. İndi burada S var, cəmliyi bilir. Nə götürür? Vör sonra Veri. Neydi benim? amma voz vör verdik, voz vörü. Voz vördən sonra gəlməlidir. Able, abri olan. Able gəldi sonra To. run. Bax indi olacaq verəcəklər testləri. Bax, gah bunu verməyəcəklər. Səhvdir. Çünki bu varsa qabağında bu olmalı. Qabağında da ki bunlar ya bunlar olmalıdır. Am, is, are. Ya was were olmalıdır. Ya will ilə shall varsa özündən sonra be gəlməlidir. Ya da been varsa qabağında have, has, had olmalıdır. Keçək testlərə. Ben girdim ben. Daha konuşamışken başlayayım. Nizami neydi? Ben Nizami. Nizami hələ bir yarış çıxır. Narahat olma. Ya değil mi? Ben geri çıkmak var. Beş nə Maşına olur? gedərsən. Resmi getirmedim. Mektepte tutacağım. Maşına Məktəb gedə mi bilir. vaxt? Yarım saata getsən buradan da. Bir yavaş. Məktəb vaxt. Yavaş-yavaş gedin. Möhkəm gedərsən. Test Her zaman girip eve geleceğim. Her zaman. tez gəl. Yaxşı get onda. Testlər aç. Yaxşı. Mən elə birbaşa cavablar deyim. Bax. Yaxşı, 397-də 1-ə baxıram. Deyir ki, 1. Həftə haqqında 397-də 1 açırıq. Və 396-da exercise bilir. Hə, onlar qalsın da, niyə isə bu? Əsas şeydir, testə eyni baxırıq. Eyni şeydir. Testə baxırıq. Deməli, nə deyir? Deyir ki, burada D variantına baxırıq. Have-dən sonra nə gəlməli idi?
Tu. To. Var hərfdən sonra to. Xeyr. Düzdürmü? C çıxırmazdan sonra Ay tu sağ ol. gəlmə. C-də masda sonra to gəlir. O da getdi. Qalır yerdə A-dan B. Bunlar Düzdür? ancaq mənim tərcümədir. Tərcümə. Demişdim ki, yox, eləsi var Eləsi tərcümədə, var, eləsi hə. var yox. İndi have-la to-nun arasına nəsə girirdi B variantında. Yox. Have not to olmurdu, nə olurdu bəs onun yerinə? Həzm. Hə? olmurdu. Don't have to olurdu da. Don't, hə. Demədim ki, Bəli. indiki zamandır have to. Sonra inkardır. Bəli. Biz köməyə nəyə gətirirdik? Do. Do-nu gətirirdik də, have-ə görə. Ona görə cavab nə olacaq? A. Keçsən ikinci özünü edə bilərsən görüm. Hə, bəli. D variantında Nə yoxdur? Tusu yoxdur. Ay sağ ol. C variantı da çıxır. Nəyə görə? Masdan sonra, Tu var. sonra B variantı. B variantında da do yoxdur. Bəli, do not olmalı idi. Sonra have to. Qalır yerdə A variantı. 3-də Üçüncüdə bir dəqiqə. Yenə B variantı çıxır. Tu aha. var. Sonra Burada A variantında da do olmalı idi. do not have to olmalı idi. Sonra Qaldı. Nə qaldı ki? B ilə C qaldı. düzdürmü? Hə. D-dir. Yox, C ilə D qaldı. C ilə D. Aha. Ay sağ ol. İndi şey burada ikisi də olar. Amma Tərcümə eləyək. tərcümədir. Birinci cümlə yazıb Gecdir. gecdir. Düzdürmü? Bəli. Sən musiqini down. Dayandırma. Aha, aşağı xodun almalısan. Almalısan yoxsa almamalısan? Ona görə deyim. Almalısın. Ay ona görə nə olur? Do var. D variantı. 4. Hər getdən işlə. C variantında. Düz hamıya çatır. 50 dənət. 7 9. 7 oxuyaq da. Ha. Hə, B variantında do olmalı idi. Aha. C variantında tu var. Neçə 4 oxuyursan? Hə. Bəli. Aha. A ilə D variantı. Tərcümə eləyim. D-də də nəsə bir gözümüzə dəyən bir şey var axı. Don't have. Tusu yoxdur. Tusu Tu yoxdur. tusu yoxdur. Həm elə, həm də ki, lap bəs have to olsa Y variantı tutam ki, Y variantında olsaydı have to. Don't Düzdür. have to. Yox, sadəcə have to olsaydı, have to ola bilərdi təkcə, niyə olmuş ki? İndi orada yazacaq idi ki, cümləyə bax. İkinci cümlədə nə yazıb? It is not raining. Yağışlı deyil. Yağış yağmır. Düzdür? Bunu götürməməlisən. Götürməməlisən. Have to olsaydı belə, yenə də səhv olacaq idi. Bəli. Sonra 5. Bir dəqiqə. Burada D variantı yenə çıxır. Do olmalı idi. Mhm. C variantında tusu yoxdur. Ay sağ ol. Bir dəqiqə. Deyək, Hadi geçsən ha. Biraz başa düşməmişəm. Elmin oxusun sonra oxuyaq. deyək, bu tərcümə eləyim. Ay tərcümədir bu. Demə, Heç kimə. demə. Ay sağ ol. Sən Gizli qalmalıdır. qalmalıdır, A bəli. variantı. Aha. B variantında, altının B variantında do olmalı idi. Do not, aha. C variantında tu var. Aha. D variantında tusu yoxdur. Aha, sağ Qalır ol. A variantı. Həm də ki, have to olsaydı belə, deyəcək idi ki, have to olsaydı məsəl üçün, təkcə have to ola bilərdi. Amma deyəcək idi ilk gün məktəbə Gecikməz. o olacaq idi da. Gecikməz olacaq. Amma səhvdir da o. 7. 7-cidə D variantı çıxır, B də çıxır. Yox, bir dəqiqə bu tərcümə. Hədə həvi onsuz tusu yoxdur, bu çıxır. Sonra Burada deyir ki, biz tələsməliyik, yoxsa yoxsa gecikəcəyik. Mis nə deməkdir? əldən buraxmaq. Gecikəcəyik də trənə. Aha. Hə, onda tələsməliyik. Ay sağ ol. B variantı, C variantı. Düzdür. 8 Davam olsa edilmiş. 8. İndi burada əslində hamısı düzdür. Bəli. Düzdürmü? Bir də C variantı düzdür olur. Hamısı düzdür. Made ola bilər də. Prosta mazidən sonra nə gəlib? Seyid. D. Hansı zamandadır? İndiki keçmiş. Keçmiş olanda o birisi tərəfinə götürməliyik. Keçmiş. İndi keçmiş hansı? Burada. Bəli. Strange. Aha. Burada baxaq. Have to D variantı çıxır. Mhm. B-də to olmalıdır. Aha, qalır yerdə A-dan C. İkisi də olar. İkisi də var. Ha. İndi məntiqə baxaq. Şagirdlər Şagirdlər məktəbə getməlidirlər. late. Gedişməməlidirlər. Ay, sağ ol. Bazıları isə C. O nə də? Ay, birinci variantlara baxaq. C nakt çıxdı. Aha. Dip nota görə orada D variantı çıxar. Ay sağ ol. Çünki indikidədir. D variantında ümumiyyətlə şeydə, həm də notda yoxsa axı. Onu deyirsən sən. Hə, onu demirik. Onda niyə görə sən başa düşmədin necə də? Bir də de. C-ni çıxarırıq. Bildim Çünki- onu. Did yoxdur. D-ni də çıxarırıq. Niyə? Çünki birinci cümlədə inkarlıq var da. Nə adiyyəti var ki? İkinci cümlədə də inkarlıq olur. Ola da bilər, olmaya da bilər. Elə.
Onda C obüslərini götürə bilərik. Hamısını götürə bilərik. Ancaq burada birinci cümlədə görür keçmiş zaman. Varsa anı A-nı götürürük. Vəssalam. Demək 11. 11-də do not have. A-da to olmalı çıxdı, Aha. B çıxır, D də çıxır, bir dənə C qalır. Vəssalam. 12. Aha. Burada da C çıxır, D çıxır. Bir dənə qrammatik baxımından C ilə D çıxır. Bəli. Cümlədə nə yazıb ki, uşaqlar Uşaqlar oynamalıdır. ya da oynamamalıdır. Oynamamalıdır. Yəni bir dəqiqə. Olmadı. Ha. Sən C ilə D variantını D variantı niyə çıxdın? Have not. Olmaz da don't olmalı idi. C niyə çıxdın? Don't have to. To olmalı idi. Bəli. Dəqiq yoxdur. Var. Cümlədə. Hə, cümlədə var ki. Ona baxmamışdım. Onda C-ni götürə bilərik. O götürəcəyik. Həm də belə deyir ki, uşaqlar spiska ilə oynamamalıdır. Təkcə orada have olsaydı, have to olacaq idi də, hə. Have to olsa belə yenə də səhv etdi. Deyir ki, oynamalıdır, elə şey olar. 13. Burada da bir var, çaşdırmasın bizi, ancaq ona qoyduğum bir şey yoxdur. Have to var da, onda have. Bəli, have var da orada. Var, hə. Məsələn, don't have olsaydı, o da düzgün olacaqdı. Amma tərcümə eləməlisən ki, onda. Tərcümə edirəm. 14. Burada yoxdur ki, ona görə B çıxdı, Aha. A da çıxdı. Aha. İkidən də sonra hər gələrdi. Malades. Ona görə have olmuş. 15 ağalar. You. Aha. Petrol station. İndi you-dan sonra ağalar, baxaq. Ağalar, məsəl üçün D variantına bax. Orada nəsə görmüşsən, sənə Tu var orada. have-dan sonra to gəlməyi səhv edirsən. Yo inkarlıq. İnkarlıqdır. Yəni Have bəs sənin fikrin nə idi? O necə olmalı idi ki orada? has to olmalı. Has to olmalı idi. Bəs yaxşı. Has to nədən sonra gəlirdi ağalar? Has olanlar. Keçmişdən. Ay heç işdən sonra gəlir. Nəsə də deyil adama. Ha, orada you-la başlamayıb cümlə. Bəli. You-dan sonra has to gəlir ha. Bir yandan da sənə cümlələr deyirdim, onu inkara salırdın. İnkara salanda biz nəyə gətirdik köməyə? Necə? Have to-dan gedir söhbət. Have to-dan sualın kəlməni necə ağalar? Do does bəs bir demirdik. Do does did gətirirdik. He olanda does gətirirdik. He olanda does-ı, I olanda don't do-nu gətirirdik. Keçmişdə did gətirirdik. Onda C var. D variantını bilsən nədir səhv? Orada have not to yox. Don't have to olmalıdır. Don't have to. Eşitdin hə? Sonra B-də problemdir ağalar. B'də orada da do olmalı. Must'ın bəs sualının inkarını dedim ki, ya bala, do-la, does-la vermirik də, özü ilə veririk. Prosta problem nədir? Tu olmalı. To olmasıdır. To nədən sonra gəlirdi? Have-dan sonra gəlirdi, must-dan sonra? Have-dan sonra gəlirdi. B variantı must-dan sonra to gəlib deyə səhvdir. D variantı have-dan sonra to gəlməyi düzdür, amma problemimiz don't have to olmalı. Do not varsa orada. Do gəlməlidir yanında. Don't have to. Qar yerdə A-dan B. Have to da düzdür, must not da düzdür. İkisi də düzdür ağalar. İndi cümlə tərcüməsinə baxmalısan. Deyir ki, smoke nədir bilirsən? Çəkmək. Harda? Petrol istasyonu. Benzin doldurmada. Düzdür. Çəkirsən ağalarsan orada çəkir. Çəkərsən? Orada çəkərsən, çəkməzsən. Çəkməzsən də düzdür. Çünki partlayar ha. O bax, görsən o bilirsən ağalar. O qədər yəni işləyir başın. Orada nəyə götürəcəksən cavabı? Onda beyni. Ağalar, C-ni də, B-də dedim axı must-dan sonra to gəlmir. 15-də qalır. 16. İndi bax 2 dənə cümlə var. Əvvəlcə yadında qalsın. 2 dənə cümlə verirsə, o birisi cümlədə 100% nəsə bir ipucu var. Gəl əvvəlcə qrammatiki səhvləri çıxaq ağalar. Məsələn, baxırsan ki, A variantında, düzdür? Səncə A variantında səhv nədir? Orada səhv don't-dur da. Don't deyirsən səhvdir. Nə olmalı idi yaxşı?
Did olmalı. Did olmalıydı. Sən zaman hardan bildin ki, did olmalıydı? Ağalar, hərfdən sonra nə gəlirdi? Hərfdən sonra did olmalı. Ay, hərfdən sonra tu gəlmirdi, ya bala. Ona görə A variantı hərfdən sonra nə oldu? Tu getdi. Yaxşı, C variantına problem nədir? Tu olduğuna görə. Hərfdən sonra dedik, ax, tu gəlir, ağalar. Yox, orada inkarlı olduğuna görə. İnkarı olduğuna görə səhvdir deyirsən. Yəni, inkarı ola bilməz ki. Nəyə baxdın dedin? Hardan bildin ki, inkarlıq səhvdir? A'nın tərsi. Have not. Yəni, bilməm, have not. Bəs necə olmalıdır? Sənin fikrin nədir? To have. Yox. Bəs, ağalar, have to-nun sualı inkarı nədən gəlirdi? Keçmişdə olsaydı did nə olacaqdı? İndikində olsaydı do-dan dazdan biri olacaqdı da, düzdür? İndi problem nədir bəs C variantında? Ağla, bir yaxki testi də mənə niyə beynimi xarab edirsən ki? Xəstə sənsən, ha bala? Orada do olmalı. Do olmalıydı da bəs. Demirəm, hərflə tu-nun arasında heç nə girmir. Qalib B ilə C variantı. Bunların səhvliyi yoxdur. B ilə D. B ilə D. Bunların səhvliyi yoxdur. İkisi də ola bilər. Must da ola bilər, must not da ola bilər. Çünki tu gəlməyib ki. Baxsan cümləyə. Birinci cümlə nə deyir? Mənanı orada. Yox, o gedi. Hə. Yağmağa. Aba, deyək. Qaçır yağış. Əmsalla keçin. Yağış yağacaq da. Yağış yağacaq. Düzdürmü? Sən take. Götürmək. Ya da götürməməlisən. İkisindən biri olmalıdır. Sən cansı olar. Amma birincidə desəydi ki, is not going to rain, yağış yağmayacaq. Onda nə götürsün? Must-ı götürəcəksin. Götürməməlisən. Must notu. 17. Student. Nəticə Kopya. Şagirdlər kopyalamalıdır. İndi bax əvvəlcə A variantında ağalar. Düzdür, səhvdir. Nədir, nə olmalıydı? Nədir səhv olan? Do not olmalıydı da, düzdür. C variantında səncə düzdür yoxsa səhvdir? Nədir səhv olan? Do var da, to olmalıydı, bəli. B ilə D variantına qaldı, düzdür. Səncə bunlardan hansı səhvdir? D də səhvdir. Niyə? Orada to olmamalıydı. Aysa, masından sonra gəlmir. Amma have-də olsaydı gələcək idi. 18. Kimin növbəsidir? 14-dən 21-ə qədər olmalıdır. 21-ə qədər, xə. Orada da mənim həsbi A variantı çıxacaq. Çıxacaq. Çünki hi-dən sonra həz gəlmir, düzdür? Bəli, zəhli mar. Hi-dən sonra gəlir, elə həz. Demədi, hi-işi... Ay, mənə qulaq ası. C variantda problem nədir? C variantı. Orada don't olmamalıydı. Don't var. C 18-ə bax, hə. To orada olmamalıydı. Olmamalıydı, düzdür. O birislərində səhv nədir? D-də məsələ. D-də must olmalıdır. Must oldu. Bəli, ya da ki, must to olmamalıydı, must ikisindən biri olmalıydı da. Qalan yerdə A-dan B variantı, düzdür? Səncə hansını götürərsən? A var. Bəli, niyə görə? Çünki orada üçüncü şəxs. Üçüncü şəxsdən sonra nə gəlir? Has. Ha. 19. People to insanlar. Ha. Ay, tərcüməsini qoy qırağa. Qrammatik tap elə. Əgər sən bunu 100 il fikirləşsən, tapa bilməyəcəksən. Həqiqi tapa bilməyəcəksən. C variantı, bəli, maladır. Hardan bildin ağalar? İzahatını verir zəhmət olmasa.
De. Hə. Tu var da cümlə. Aysa, malades. Tu var deyə B variantını görürsən. Ona görə Olmur. olmur. A variantında nə olmalı idi? Orada Not. have not. Ay, var elə. Do olmalı. Do not have to olmalı idi. Qalır yerdə C ilə D variant. Bəs yaxşı, D-ni niyə seçmədin? Çünki orada have olmamalı. D-də have olmamalı idi. Have var idi, does olmalı. Necə? Yox, orada did yoxdur axı. Üçüncü şəxsin Üçüncü şəxsin tək hamısında işlənir. Üçüncü şəxsə baxmır. Ay bala. Cümlə people-la başlamayıb. Nədir people? insan. Cəmdir. Dazı götürürsən, yoxsa do-nu götürürsən? Ona görə götürsən də deyirəm. 20. Orada da C variantı. Düzdürmü? Sən məsələn A-da problem nədir? Sən niyə A-nı götürmədin, C-ni götür. orada have to olmamalı. Nə olur? Have to da elə to olur da. Orada to olmalı idi. Yəni orada V-də axı. V cəmdir də, nə olsun ki. V-də to olmur. Yaxşı, A da qalsın. B-də problem nədir? Orada to var. To var, B-də to var. Ha, ona görə səhvdir deyirsən. Have to da to olduğuna görə səhvdir deyirsən, hə? Nə? Mənə qulaq as. Əgər bilmirsənsə, ağzı o gələ demə də. Deyən ki, bilmirəm. Atırsan, tutar, tutmaz. Elə şey olur, hə? Hə? Did olmalı deyil, orada. Demədim, bəs inkarıq varsa, dudaz gəlməlidir, yara. Did də gəlir. Silet nə müəllim? Sakit. İndi mənə qulaq as. Sən 21-ə baxırsan. Yox, müəllim, bax şimdi gördüm. Silent, sakit. D variantda problem nədir, ağalar? Orada to var. Bəli. B variantda bilsən səhv nədir? Demədim, have ilə to aralanmır, arasında not girmir. Onun qabağında do not olmalıydı da. Qalır A-la C. Ha? Sən C-ni dedin, hə? C-ni niyə dedin ki? Ay bala, have-dən sonra to gəlmirdi, bəs. Bu kitab 7-ci sinif səviyyəsi üçündür. Bir ağdan 100 dəfə deyilib ki, have-dən sonra to gəlir. Sən götürüb yəni də to-suz formasını seçirsən. 21. Uşaq yatır. İndi. Bir verib, mənim orada. Onda C var. C olar, düzdür. C-dəki variant nədir, ağalar? Həs-sı tur da, hə, həs. Həs tur da, hə. Həs tur nədən sonra gəlirdi? Hansı əvəzlikdən sonra gəlirdi? Hansı şəxs əvəzliyindən sonra gəlirdi? Aydan sonra həz gəlir də. Üçüncü. Hə? Hi-dən sonra gəlir. Hə, zəhrimar hi-dən sonra gəlirdi. Niyə görə? İndi orada nöqtələrin soluna bax cümlədə. Solu bilirsən, heç olmasa sağla sol tanıyırsan. Solda nə yazılıb? You hi-di. Hə? Hi-di you. Sən niyə görə həz götürsən? Hə? B-dir, düzdür. Yaxşı, A-da problem nədir? Niyə inkarı götürdün, təsdiq götürmədin? Do yoxdur. Masla do olurdu. Demədik ki, mastın sualı inkarı ilə ya masdan sonra not gəlirdi, ya da əvvələ keçirdi. Güya mənə qulaq as, deyirsən do yoxdur. Güya B-də vardı. Hə? A-da do yoxdur, B-də də do yoxdur. Niyə B-ni götürürsən? Ağalar, mən dedim ki, əgər 2 dənə cümlə varsa, mən cümləmi davam edəndə. Heç kim danışmır. 2 dənə cümlədir. Varsa, aha. Varsa Aha. Sonra nə davam etdirmişdim onu? Mən qulaq asmırdım, belə çıxır. Məhmətdə demişdim mən, 2 dənə cümlə varsa. 2 dənə cümlə varsa, baxacaqda birinci tərcümə Eləməliyik ki, o birisi cümlədə nə olduğunu bilək. İndi birinci cümlədə nə yazıb? Sleeping. Tərcümə də yatır. İkinci cümlədə silent var, sakit. You, sən sakit olmalısan da, düzdür. Sən niyə görə bəs masnotu götürürsən? B variantını.
O sən saçda olmamalısan, o şəriətində. Yəni bir sən neçədir? Bu elə bir şeydir ki, yəni çətin öyrənirsən. Yəni valla deyirəm, Allaha and olsun, 3-cü siniflərdə keçsən bunu, onlar sənə yaxşı cavab verir. Davam elə. İyi bir şey oxuruq. Burada baxırıq. A çıxır, don't yoxdur. Hə. Sonra C də çıxır. Həvdən sonra tu olmalı. Qalır ikisi. İkisi də ola bilər sonra. Cümləyə baxırıq. Deyirsən, Ya danışmalısan ya da danışmamalısan. Sən, Mouse nədir mouse? Mouse nədir mouse? Burun deyir ya. Sıçan. Yo, o mouse idi. Mouse. Mən uşaqsız Ağız. Qulaq idi. Sən sakit durmalısan, səssiz. Ağız. Ağzını açmamalı. Full nədir? Dolu. Ağız. Ağzı Ağzı dolu. dolanda ağzı yasan. Yemək yeyəndə də. Danışmamasın. Aysa. Ağzın dolu olanda Danışmamalısın. Burada baxırıq linkdə. 23 səhv. A çıxır. Don't yoxdur. C ola bilər. Tu var cümlədə. D də çıxır. Must tu olmaz. B də çıxır da. C də. Vəssalamdır. Həm də ki, birinci mənə dedi ki, newspaper is free. Qazet nədir? Free. Bu qəzet deyir ki, it's free. Bu qəzet Yanlış. Firi boş. Pulsuz. pulsuzdur. Qazet boş da var düzdür. Pulsuzdur. Sən pay nədir? Pay. Ödəmək. Ödəmək. Ödəməməlisən pul. Pulunu Və have to olsaydı, mənə qulaq as, have to olsaydı da səhv idi. Qrammatik ola bilərdi. Amma deyir ki, əvvəlki cümlədə deyir, axı qəzet pulsuzdur. Pul ödəməlisən, ola bilməz axı. 23, 24. Burada baxırıq. A çıxır. Ha. Sonra D, B də çıxır. To yoxdur. Qalır C-lə D. Cümləyə baxırıq. Aha. Deyir, because ikinci cümlə baxır da. Nə deyir ki? Bazar günü. Düz. Bazar günüdür. Sən o məktəbə, o bu gün evdə, yox getmir də, məktəbə Getməməlidir. Getmir də, get. Getməməlidir. Bəli, getmir, yox, getməməlidir. 25. 25-ə baxırıq. Burada C çıxır. Vəsə. Qalır ABD. Burada cümləyə baxalım. Deyir, bizim Plentof. Ayda deyil. Kifayət qədər də. Yox, düzdür. Çox da müəllim. Çox da Çox vaxtımız var. var. Bizim çox vaxtımız var. Biz tələsməməliyik də. İndi mənə qulaq as, lap düzdür. Lap tutalım ki, düz deyim. Lap tutalım ki, sözlərin heç bir mənasını bilmədim də. Elə bir sözlər düşüb ki, mənası. Görsənmi, have to-dan must eyni şey deyil. Ha? İndi have to-nu göstərsə, must küsəcək. Deyir ki, mən də o ilə bir şeyəmdə, mənə niyə götürmürsən ki? Ona görə A deyil çıxır. Ona görə A-la deyəni götürsən, heç biri inciməsin. Qalırlar, cavab nəyə götürsən birbaşa beyin. 2 təsdiq, 1 inkarçı, az olaraq götür günə. 26. Burada bir səhvə baxırıq. B çıxır da, don't yoxdur. Sonra D də çıxır. Have to olmalıdır. Qalır A-nın C. İndi cümləyə baxaq indi. Bəli. Deyir, sən letter, məktub. Zibili. Zibili. Sən zibili. Road nədir? Yola. Sən zibili yola atma da, atmamalısan. Aha. Adı. Atmalısan hara? Bin. Nədir bu ini? Sivil qutusu. Ha. 27. Burada baxırıq. Burada indi yox, A düzü, tool var cümlədə. B çıxır, don't yoxdur, D də çıxır. A-la C qalır. Cümləyə baxırıq indi. Doğrudan masraf A-dır. 28. 28. İndi burada baxırıq. C çıxır. Pul var. C çıxır, D də çıxır. A-la B qalır. Burada da həz işlənəcək. Samiriyə görə, bəli. 29-da da. Üçüncü şəxs olduğuna görə. Gözü çəkmə buradan. Has to olardı. Mənim A variantı. 29-da deməli. Üçüncü şəxsdə has to A variantı. 30-da da ki, deməli A variantı çıxır.
Aha. qalanlar qalır. Onda bir cümlə deyir ki, bu kitab maraqlıdır. Sən read, onu oxumalısan. Ha. B variantı olar. C niyə səhvdir? Həzver bax, D niyə səhvdir? Çünki Musnatu işləmir. masnatu işləmir. İşləmir, görməmişdin ha onu sən. Həftə ilə birinci hərfi deyil də müəllim. O cəlmə qaydasına görə düzəlmişdi. Bəli. Deməli, keçdik 31-ə. 31-ə deməli, A variantı çıxır. B də çıxır. Qaldı C ilə D. Burada da tərcümə edir. C ilə D qaldı ya. D də çıxır, tu gəlib özünə sonra D. 32. 32-də də deməli U A variantı çıxır. B də çıxır, C də çıxır. D də çıxır, B variantı. 33. A çıxdı, C də çıxır. Deməli B də çıxır, qalır D variantı. Sonra 34-də də deməli C çıxır. D də çıxır, səndən sonra tu gəlmir. Burada da everybody hər kəs, onda B variantı olardı. Mən Həstu. bəli, çünki every varsa hər bir Bəli. demək, təkliyi bildirir, ona görə Sonra. B var. 35-də də C variantı çıxdı. Yoxdur. A ilə B də çıxır, çünki ikisi də eyni bir şeydir. Masna həftə eynidir, qalır B variantı. Həm tərcümə də elədi. Həm də ikinci cümlə görsət anybody, any var cümlədə. Bəli. Eyni hansı cümlələrdə işlənirdi? İnkar. İnkarda. Sual verin. İnkar. Ağa, sən fikirləşəndə cavab verirsənsə onun tərsini deyil, nə qədər düz çıxacaq. Aydındır? Yaxşımı? Əgər variantı bunu fikirləşsənsə başqasını götür. O 100% səhvdir. Sonra Nicat. 32. Sağ ol, sağ ol. Deməli, I don't A variantı çıxır da mənim tuz yoxdur. C variantına baxırıq, orada do yoxdur. Deməli B ilə D qaldı. B-yə baxırıq. D variantı. Sakit. Deməli biz Çox şiqalat. yeməməliyik də muskil. Həm də ikinci səhvdir yaz. Baxın, bəddir. Bəd nədir? Tis, diş üçün. Pis də mən o Düşük. yeməməliyik də. Onun da B variantı olur. Aha. O 7-yə də baxırıq. Orada görürük ki, tu-nu verib bizə deməli B variantı çıxır, C variantı çıxır. Qaldı yerdə A-dan D variantı. Aha. İndi baxırıq ki, hi verib də bizə hi verində də have olur da, has olur da, onun da A variantı. Has to olur. 38-də də baxırıq, görürük ki, smoke. Smoke nədir? Smoke bilmirsən nədir bala? Siqaret çəkməmək yoxsa çəkmək? Smoke siqaret çəkməkdir. Hə, çəkmək. Burada Burada mənası var oğlum. Hə, düşdü o. Deməli, birinci baxırıq ki, A variantı duyu A-nızda, B variantında tuğumuz yoxdur. C-də yoxdur, C-ni çıxırıq. Qaldı B ilə D qalır. D-də də mustu, tuğun işləmir axı. 39. For B bir variantı. D-lə çıxmalı. Qadağan olunub. Siqaret çəkməməlidir. 39-a da baxırıq ki, deməli, C variantı çıxır. Qaldı A variantı çıxır. Simit olan da D variantı deməli. Bəli, düzdür. Deməli 40-a da baxırıq. 40-da da görürük ki, yəni tuzsuz verir. Deməli A variantı çıxır, tuğumuz yoxdur. D variantı da çıxır. C çıxır. Qaldı yerdə B ilə D. Burada da baxırıq ki, students, şagirdlər. Burada da have olur deməli. Bəli də, student T olsaydı, tək olsaydı, həz Həz olsaydı. olardı. 41-ə də baxırıq, görürük ki, mənim burada ay burada baxırıq. Ən çətin nəfərdə qalıb. Həssizdir. Aynen. Burada hamısı olur, ay. Bəli, mən ona baxıram. Bir də A variantı, hələ A da olur. Burada İndi başla cümlə başdan oxumağa. Sorry. Sonra? I don't not. Necə o dedi? I call not. Nə deməkdir kud orada? Nə deməkdir? Tanış gəlir sənə, o uludu yazılan kud. Çörək. Kendin keçmiş. Çörəkdir kud. Gərək. Gərəkdir kud. Baş hərfində. Bacarmaq bilməyin keçmişidir. Kəni görsən, kən var, c-anı yazılan. O indikidədir. Keçmişi nədir? Bax oradakı söz. Keçmişdir. Ha? Bəli. O variantda da nə olmalıdır? Keçmiş. Keçmişdə olmalıdır da. Nə olacaq olacaq? B variantı. Yaxşı, sonra 42. Baxırıq ki, you burada
Heç bilmirəm. Bu D çıxır. Tumuz yoxdur. A da çıxır. B D qalır. Burada da baxırıq ki, deməli o Zevris nədir? Zevris. Var da müəllim zirisi. Nə var? Free parking. Park yeri var. Pulsuz park yeri. Pulsuz park yeri var. Kimi üçün? Sənin üçün də. Sənin üçün. Baxın müəllim. Anırsan? Nöqtə qutar. Onları. Nöqtə qutar bir orada. Hə, onda onlara da müəllim. Burada Kimə? Visitor nədir? Turistlərə. Vizitor turistlərə də. Onda varsa must olur da. Not niyə vurur ki? Must olur deyirsən. Yəni İkinci cümləyə baxmayın. bildim də onu demək istəyirsən. Yəni nə var deyə sən must'ı götürdün, başa düşmədim. Orada müəllim park yeri var da. Notu niyə qoyuruq ki? Bəlkə pul ödəməyi deyir. Park yeri var pulsuz. Pul ödəməlisən. Xeyirdən. Bəs niyə görə not qoyursan? Hə, ondan not qoyuruq da. Zəhrimar. İkinci cümlədə bir alar hər testin üstündə verirlər onu. Siz anybody yoxdur orada anything. Any. Hə? Hə, gördüm ki, altda eyni burada net görmürəm. Gör də onu daxila qədər oxu. Mən buraya axı görmürəm. Play elə bildim play qutarı görmədim. Nə var orada? Anything nədir? Anything nədir? Bu deməkdir. Hətta hava deyirəm. Hər gündür. Hayır. Hər gün deməli. Heç nədə. Hansı Bu diğerlerim söz düzdür. Eyni olanda onu ötər edirəm. Hansı kimlərdə işlənir? Ondan sonra ona qoyuruq. İnkardan inkar. Fərt davam edə. Demək Sandra Qutuski burada həz olur D variantı. Həz olur ha. Mən Sandra hi ilə şi deyil. Həd olmur da, obşu da, hədd olmur da. Həd keçmişdədir də, keçmişdə. Yesterday var da. Yesterday keçmişdədir də. B olur. B olur da. Davam edə. Elmas burada da həd olur, D olur. Sonra 45-də deməli Tuvay D çıxır, sonra A çıxır. Bay edir. C deməli. C-dir. B-dir. Necə başlamadın? Başa düşmədim. Aslında tu A olmur da C-dir də. C-dir. Sonra demək C-dirin və deməli C-dirin C-pensidir. Yaponiya uşaqlardır. D çıxır. C də çıxır. Uniforma. Deməli, Yaponiya uşaqlar məktəbi uniform Giyinirlər də. Giyinir. B variantı. Deyən də B variantı. 47-də U1 və deməli C çıxdı. B çıxdı. Aslında D çıxdı. A-dır. Deməli, 47-də A deyirsən, düzdür Fərid? Tulsu yoxdur. Hə, tulsu yoxdur. C. Bu şey, evdim tu vardı, ona görə deyim. Bilmədi elə, düz bil. C variantı, sonra 48. 48 C-dirin tu. Deməli, C çıxdı. Danışmır o. Sonra A da çıxdı. Deməli, sizin uşaqlar getib örsündeyiz. Deməli, uşaqlar sizin bazar günü məktəbə Getməməlidir. Tez durmamalıdır. Hə, tez durmamalıdırsa, onda does not have B-dir də. Durmamalıdır. Ağlarlığı tutub yana. D variantı. Zəhrimar B. Nə B-dir də? I don't. Children nədir? Uşaqlar deyəcəm də gülə. Does nədir? Hə, don't da mən də D dedim də. B deyirsən 2 saatdır. Ha, D dedim. Hadi yaxşı da Everybody deməli. C çıxdı. D də çıxdı. Niyə baxsan, öldürəsən mən. 49 A. 49 A-dır. Have to təkdir cəmdir. Have to təkdir də. Təkdir. Tək deyəndə ki, yəni ki, baxırdı indi qabağındakı. Şu qabağındakı nəyə baxdı müəllim? Z-yə yazır, cəmdədir. Həmçə. Mən burada inkarlıdır. B variantı. Everybody he she it deyil. Bir də mən pozu verim. Siz deyirsən. Everybody he she it deyil ha.
Hə? Eşitdi. Bax, anar elədi də o testi. O testi eləyəndə niyə görə diqqətsiz yanaşdı? C'dir. 50. Asim oğlandı da. Asim oğlandı da. C'dir. Nə? C'dir, C. Hə, adı problem nədir? Mənim aslında olmaz. Mənim hidi də müəllim. Asim B-də problem. hidi də bildi. Bildim B-də problem nədir? Danışma. Not deyil, şey inkarlıqda deyil axı. İnkarlıqdır, prosto. To-dan işləmirdi. Yox da müəllim to-dan sonra to-dan əvvəl not gəlmirdi. Yəni necə olmalı? Düzgün variant necə olmalıdır B variantının? Has to not. Yox. Danışma. Do not. Hasla do olur. Ay müəllim, mən necə have not have Has to'nun sualı. does not have to. Şimdi. Girək də. Sual